Gəlin başalı, gəlin başalı. Gəlin başalı. Keçin, zəhmət olmasa, keçin. Asayişi təmin edin, keçin. Keçin. Asayişi təmin olun. Keçin, keçin. Down sindromu, ürəyindən əməliyyat olunub, burun boğazdan əməliyyat olunub, gözü zəif, başqa şikayətləri var. Mən kirə şəraitində, mən bilmirəm, əlim buraxıb işləyə bilmirəm. Mən bu məcəl Azərbaycan xalqıdır. Cəmatın balalarını pis vəziyyətə qoyur. Mən də istəyirəm, mən bir dənə psixolog qalır. Mən illərlə gərək mən psixolog aparam ki, uşaq gələcəyə yaxşı olsun, sabah ana ata olmayaq. Yəni, dediyim, yəni ki, bu, bəs bu Azərbaycan milləti, Azərbaycan milləti işte belə çıxarlar. Yox, bura hamı var. Yox, bura hamı var. İkincisi də ki, mən Sovetskaya yaşayırdım, indi necə elə bomboş kimi olmuşam. Yev rayonda oluram. Keçən evi başıma uçurdular, gəlmişəm, böyle haqqımı tələb edəmək. Gündə çıxır orada, analoqlu, nə bilim, heç kim narazı deyil, bizə hamı deyil. Narazı deyilsə, 5 mərtəbənin yanına bütün buraları bağlayıblar, yolları. Bütün yolları. Niyə yolunda ver? Sən ki, qorxmursan, sən niyə bağlayırsan yolları? Bir gəlsin, cəmaat sözünün üstündə, haqqını tələb edir. Mən haqqımı tələb edirəm çünki, kiməsə qoşulmaq üçün yox, böyle, öz duygularımı tələb edir, gəlmişəm ki, yəni, bu sistem, deyilsə, getməlidir belə. Yəni, bunun başqa yolu da, ilhamı götürüb başqasının xeyri yoxdur, sistem dəyişməlidir. Nəvələrimin gələcəyini düşünürəm. Mən o getməyə, bilmək olmaz, gəlmə Gün varsa, sabah yoxsa. Ancaq belə gedişlərim, vay o nəvələrimin halına. Heç övladlarımı deyim, nəvələrimin halına. Komandirdə bir nəyim, ki, ulduz bu. Komandirəm deyir, söz deyirsən, gəl ki, belə deyir, mən bilmirəm ki, yuxarıdan. Yuxarı alsın, yuxarı. Kosmosa çıxar, orada yəqin olacaq. Bəlkə də kosmosda həyat var. Bizdə də o imkanı yox, gəlir. Günləri olmasa həftəri ilə eləmək lazımdır. Bəs deyir, cana yığılıb, canlar. Nida işarəsi, nə, nida işarətlə şey bilərər. Qarşı